Torpaq Çərşənbəsi və Novruz Bayramı münasibətilə Göyçə şəhərində valideyn himayəsindən məhrum olan uşaqlar və az təminatlı ailələrin övladları üçün Uşaqlar Bizim Gələcəyimizdir mövzusunda xeyriyyə tədbiri təşkil olunub. Rusiyada yaşayan Azərbaycanlı iş adamı Tahir Hacıyevin maliyyə dəstəyi ilə keçirilən tədbirdə Səməd Vurğun adına internat Göyçə şəhər tam orta məktəbində təlim, tərbiyə və təhsil alan 350-yə yaxın valideyn himayəsindən məhrum uşaq və az təminatlı ailələrin övladları, eləcə də rayon icra hakimiyyətinin və təhsil şöbəsinin rəhbər şəxsləri, müəllimlər, valideynlər iştirak ediblər. Mərasimdə çıxış edənlər ümumili lider Heydər Əliyevin uşaqlara daim böyük sevgi və məhəbbət bəslədiyini bildirib. Bu siyasəti uğurla davam etdirən Prezident İlham Əliyevin, Abilə Heydər Əliyev Fondunun Prezidenti, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri, Milli Məclisin deputatı Mehriban xanım Əliyevanın bilavasitə diqqət və qayğısı sahəsində ölkəmizdə uşaqların sağlamlığının qorunması, təlim tərbiyəsi, təhsili sahəsində mühüm tədbirlərin həyata keçirildiyini diqqətə çatdırıb. Natiqlər ölkəmizdə uşaqlara, xüsusilə kimsəsiz və valideyn himayəsindən məhrum olmuş uşaqlara dövlət tərəfindən yüksək diqqət və qayğı göstərildiyini bildiriblər. Tədbirdə çıxış edən Göyçə rayon icra hakimiyyətinin birinci müavini İkram Vəliyev ölkəmizdə uşaqların sağlam böyüməsi və onların dünya görüşünün formalaşması, uşaq təhsil və tərbiyə müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində həyata keçirilən layihələrin əhəmiyyətini yüksək qiymətləndirib. Çıxışlardan sonra valideyn himayəsindən məhrum olmuş internat məktəbinin əlaçı şagirdlərinə hədiyyələr təqdim olunub. Bayram süfrəsi ətrafında təşkil edilən musiqili əyləncəli mərasim məktəblərin sevincinə səbəb olub. Çox sağ olsunlar ki, bugünkü tədbiri təşkil ediblər, uşaqları sevindiriblər, xəstə uşaqların qəlbini oxuyublar. Bugün bayram günündə Göyçə rayon Səməd Vurğun adına internat tam orta məktəbin bayramda çağırıblar bura. Allah köməkləri olsun, çox sağ olsunlar. Mənim nəvələrim bu internat məktəbində oxuyurlar. İki nəvəm oxuyur, orada qalır imkansızlıqdan görə. Allah köməkləri olsun ki, belə şənlik, belə şərait yaradıblar ki, bu balalara yemək, içmək təşkil ediblər, oynamaq təşkil ediblər. Gültəkin Əliyeva, Rəşid Rəşidov, Dünya TV.